Salam, necəsiz? Çox sağ olun, həkim. Nə şikayətiniz var? CD-yə gedəndə göynəmələr olur, CD-yə gedə bilmirəm tam. Neçə vaxtdır bu şikayətləriniz var? Haradasa 2012-ci ildən bəri. 2012-dən bəri bu şikayətləriniz var. Prosta həkimdən qorxumdan gəlmirdim də həkimə, yoxlatmırdım özümə. Axırıncı dəfə 23-ün tarixində, aprelin 23-ündə simin deydim gecə növbədə. Tamam da elə bir tutma tutdu ki, ağrı, ayağa qalxa bilmədim, uşaqlar köməyə qaldım. Sonra uşaqlardan bir-iki nəfər yoldaşlardan məsləhət gördü ki, ged Medikal Plazya, Bəxtiyar doktor var, Hüseynə Bəxtiyar, cərrah, androloq olaq. Onun qəbuluna düş, o səni müalicə edəcək. Biz də baxdıq, araşdırdıq sizin CD kisənizi də 4-5 dənə 2 santimli ölçüdə daşlarınız var. Bu daşları bugün lazer yolu ilə qapalı yolla girib, əridib tamamilə təmizləyəcək daşlardan sizə şikayətləri verən bu daşlardır. Bugün biraz sonra əməliyyatı alacaq sizi. Çox sağ olun. Allah köməyiniz olsun. Əməliyyat aparın. Mən də görüm. Başqalar yoldaşlara da məsləhət görürüm ki, canlı canlı əməliyyatınızı özünüz də canlı canlı əməliyyatı görəcəksiniz. Başqa yoldaşlara da məsləhət görürüm ki, qorxmağa ehtiyac yox imiş. O əməliyyatdan sonra baxarıq. Baxarıq. Oldu, sağ olun. Görürsünüz daşlarınızı? Görürəm. Baxırsınız əməliyyatınızı? Bəli, baxıram. Böyük sizin kisəsinin içərisində olan böyük daşlarınız var. Hə, əməliyyata başlayacaq. Lazerlərinizi çıxardır. İnşallah. Sizdə bu maliyyət var? Yox. Qorxmağa dəyər miydi əməliyyatda? Onun əvvəlcədən kim bilirdi ki, belə olur? Bilmir axı cəmaat. Ona görə də qorxur hamı. O kim ki deyir, qorxmuram, yalan deyir. Amma indi görəndən sonra qorxmağa dəyər? Yox, dəyməz. Bir də kaş tez gəlirdim, vaxtında gəlirdim. Həmişə deyirdilər, gəlmədim. Bəzi adam pul dərdindən gəlmir, mən də hər iki tərəfə pulsuzdan və yenə gəlmirəm. Elə bir deyirəm, kariyer edir orada, gördüm, qədər daş var. Əməliyyatını izləməsi necə bir şeydir? Valla, yaxşıdır, narkozdan belə yaxşıdır ki, görürsən də gözünə. Bir var, kimsə... Görürsən, həkimlər nə yiyir, nə iş görür, məndə nə əməliyyat edir? Yox, Allah sana dərd verir, həkimlər də yaradıb da ki, bu dərdi mühafizə edəsin. Halal olsun sizə valla. Gördünüz, tərtəmiz içərisi. Çox sağ olun, Allah kələyəm. Başlarınızı indi göstərəcəm sizə. Onun şəklini çəkəmişsəydim, çəkmə fərəldi. Başlarının hamısı sizə veriləcək. Siz çox rəhlə adamsınız, o daşları mənə verir. Sağ olun, Allah köməyiniz olsun. Özünüz necə hiss edirsiniz? Yaxşı. Bax, bunlar da sizin daşlarınızdır, çıxan daşlar. Bunları verirəm çox sizə. Çox sağ olun, Allah köməyiniz olsun. Keçmiş olsun təkrar. Sağ olun.